Türkiyədə Əbilfəz Elçi bəyin apardığı mübarizə dengələri dəyişirdi. Və bu da qətiyən Süleyman Dəmirlə, o döyəm Türkiyənin baş naziri olan və Türkiyədəki sistemdən dolayı səlahiyyətlər əlində olan Süleyman Dəmirlə qətiyən sərf etmirdi. Hakimiyyət faktiki olaraq uduzulmuşdu. Sadəcə olaraq Ölkənin vətəndaş müharibəsində xilas etmək lazımdı. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Bütün Azərbaycan Birliyi Mərkəzi Şurasının sədri Aqil Səmədbəyli deyib. Aqil Səmədbəyli o vaxtki böhranı izah edərkən maraqlı bir fakt da səsləndirib. Belə ki, prezident Əbilfəz Elçibəyin siyasətinin Türkiyədə dəncəlləri dəyişdiyini Məs, buna görə Süleyman Dəmirəlin hakimiyyəti dövründə hətta Türkiyənin Azərbaycandakı səfərinin Elçibəyin telefonlarına cavab vermədiyini bildirib. Bundan əlavə Süleyman Dəmirəlin bu yaxınlarda bizim çox dəyərli e, ağsaqqalımız e, Turgut bəy Ankarada yaşayır hal-hazırda, e, vaxtı ilə Azərbaycanda diplomat işləyib. 8 yıl Azerbaycan'da e, diplomat işleyip ve çok ciddi çalışmaları var. E, Turgut Er bir açıklama verdi. Dedi ki Süleyman Demrel 69 e, 69. ilde sähv edemirəm 68 veya 69'da Moskvaya sefer eləyəndə e, onunla bağlı mən belgelerle yazmışam. Kitabda qeyd onu. E, orada Heydar Aliyev vasitəsilə bunu işbirliyinə cəlb eləyirlər. KGB Süleyman Demrel işbirliyinə cəlb eləyir və Süleyman Demirel də de bunu qəbul eləyir. Süleyman Demirel Türkiye'de 2 defa seçkisini Savet İmperyası maliyələşdirir. Və təbii ki, o köhnə bağlantı ilə əlaqəli olaraq da Süleyman Demirel Heydər Əliyevi dəstəkləməyə məcbur idi. Və Heydər Əliyev Naxtəvandda olanda, Türkiye'də baxın, xüsusi Fetho'nun başında duran Fətullah Gülən indi Amerikada yaşayır. O dövr Türkiye'də çox ciddi bir güc idi. Və bunların əlində Zaman qəzeti var idi. Heydər Əliyev Naxçıvanda ikən bunlar kampaniya başlattdılar. Azərbaycanə dəstək kampaniyası yox. Naxçıvana dəstək kampaniyası. Eee və Türkiyədə çox ciddi təbliğat apararaq Türkiyənin o dövr dönəm duygusal dövrü idi. Çox ciddi yardımlar topladılar və Naxçıvana göndərdilər bu yardımları. bu yardımları gönderirdiler. Heydar Aliyev de o yardım maşınlarının yanında camiata yardım paylayarken şekiller çekilirdi. Ve zaman gazeti bunu manşetlerden verirdi, yayırdılar. O gazette 20 bin tirajla Azerbaycan'da pulsuz dağıdılırdı. Kısa müddette belə bir rey formalaştırdılar ki, Heydar Aliyev Azerbaycan'ı gelse, Azerbaycan'ın prezidenti olsa, O zaman Azərbaycan da hər şey güllük gülustanlıq olacaq. Qaraqab 1 həftənin içində işğaldan azad olunacaq və Azərbaycanın bütün problemləri həll olunacaq. O döyəm də Azərbaycan Türkiyəyə hədsiz inam bəsləyirdi və inanırdılar ki, doğrudan da Türkiyədən kimsə gəlib bunu deyirsə, deməli elədir. Düşünün ki, həmin anlarda Əlbəz Elçi bəy ıı, Türkiyənin səfirinə zəng eləyir Bakıda. Türkiyənin səfiri belə Əlbəz Elçi bəyin zənglərinə cavab vermir. Bu nə deməkdir, bilirsinizmi? Yəni bu demək idi ki, Əbilfaz Elçi bəy Türkiyə artıq səni gözdən çıxarıb. Səni bir prezident kimi görmür. Və Əbilfaz Elçi bəy məcbur qalır Alparslan Türkeçə zəng edir ki, bax belə bir vəziyyət yaranıb. Bir təcrübəli insan kimi, dövlət adamı kimi nə məsləhət görürsən? O da deyir ki, zəng elə Süleyman Dəmrelə, baş nazir idi Süleyman Dəmrel o zaman. Zəng elə Süleyman Dəmrelə, Süleyman Dəmrel nə məsləhət görərsə onu elə. Bey də məcbur qalır. Zəng eləyir Süleyman Dəmirlə, deyir ki, bəs e, çıxış yolu nədir? Siz nə məsləhət görürsünüz? O da deyir ki, Heydər Əliyev Naxçıvandan çağır gətir Bakıya. Heydər Əliyevi məclis başkanı yap. Heydər Əliyev bütün bu problemləri həll edəcək. Sən narahat olma. Yəni onsuz da başqa çarəsi yoxdur. Əbilfəz Elçibəy onsuz da hakimiyyətdə ucdur. Yəni e, Türkiyənin səfiri Zənginə cavab vermir. Nə etməlidir Əbilfəz Elçibəy? Suleyman Demirel'in dediyinə əməl eləyir, Heydər Əliyevi çağırdı, məclis başkanı yapdı və bundan dolayı da bir çox musavatçılar Əlbəsfəz Elçi bəyə qarşı hələ də qəzəblidirlər ki, Niyaz İsaqəmbər parlament sədrliyindən uzaqlaşdırıldı. Güya İsaqəmbər parlament sədrliyindən getməsəydi Azərbaycan da hər şey yaxşı olacaqdı. Elə İsaqəmbər Əlbəsfəz Elçi bəyin bir komandası idilər də hakimiyyət uduzulmuşdu faktiki olaraq. Sadəcə vətəndaş mübarizəsindən ölkəni çıxartmaq lazımdır.